6 ve 4 ilin həsrətinə son qoyduq. 2 ailəyə sevinç bəxş etdik. Bugün Sadiq balam 6 ildən sonra anadan olub. Çox riskli həmləlik keçirtmişik. Gematoması var idi, düşük riski, laxtalanma, zob problemləri. Ona baxmayaraq axıra kimi çatdıq və bugün prinses qızımız oğlunun evinə gedir. Sizi təbrik edirəm Sabinочка. Böyük oğlan olsun. Birinci qızımız da müalicə nəticəsində olub və riskli həmləlik keçirtmişik, amma şükürlər olsun. Hal-hazırda hər şey yaxşıdır. 5 yaşına çatıb və Sadiq prins oğlumuz olub. Sizi təbrik edirəm. Çox sağ olun Emrah xanım, çox təşəkkür edirəm. Allah köməyiniz olsun. Hər iki uşaq da çox böyük dəstəyiniz olub. Göydə Allah yerdə sizin köməyinizlə sağ-salamat qucağıma aldım. Təbrik edirəm. Çox sağ olun. Sağ-salamat böyüdəsiniz. Və bizim Sara qızımız sabah inşallah hazırlaşır evlərinə getməyə. 4 ildən sonra yumurtalıq polikistos sindromundan mamiçkası əziyyət çəkirdi. Ona baxmayaraq 9 kurs müalicə nəticəsində təbii yolu ilə həmləlik baş verdi. Həmləlik riskli idi. Ona baxmayaraq axıra kimi çatdıq və prinses qızımız dünən anadan olub və sabah evlərinə gedir. Arzu edirəm siz də belə sevinəsiniz. Bütün qucaqlar belə dolu olsun və bütün qızlar ailələrinə sevinç bəxş etsin. Sizə təbrik edirəm. Çox sağ olun Emrah xanım. Çox təşəkkür edirəm. Biz də gedirik. Çox sağ olun doktor, hər şey üçün çox minnətdaram. Göydə Allah yerdə sizin köməyinizlə uşaq, özüm sağ-salamat evinizə gedirik. Allah köməyiniz olsun. Çok sağ olun. Prens oğlumuz da tebrik ederim. Tebrik ederim. Siz güzel olsun. Tebrikler. Kardeşe bak. Bir ilişki yok şimdi. Sen Peldom'dan beri. Hamısı da sizin. Hamısı da sizin uşaqlar. Birinci bundan başlayalım. Sonuncu. Dördü burada. İkisi yok şimdi burada. Tebrik ederim. Çok sağ olun. Çok sağ olun. Teşekkürler. Her şeye göre. Sağ olun. Bugün en hoş günlerimizden biridir. 6. November'deki dünyaya gelir. Həkimi də Elmirə xanım olubdur. Bizə ailəmiz adından, hamımız adından təşəkkür edirik Elmirə xanım. Çok sağ olun her şeyde. Tebrik ediyorum. İnşallah nevelerin boyunda oynayasınız. İnşallah. Çok sağ olun. Biz doktoru 13 il bundan əvvəl tanımışıq. Mənim oğlum olandan bugünə kimi bütün ailəmizdəki hər xoş günümüzdə doktor yanımızda olur. Hər dəfə bizi sevindirir. Allah qoysa, dövrəmizdə bu günlərində olub. İnşallah hər şey yaxşı olacaq. Çox sağ ol doktor, hər şeyə görə. Sağ olun, minnətdaram. Tebrik ederim. Bir de uşaqlar da sapsağlam büyüsünler. İnşallah toylarında oynayacak. İnşallah. Hamısına kısmet olsun. Amin.